Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, Şəbnəm Instagram hesabında yeni video paylaşıb. Videoda rəqs edərkən görüntülənən müğənni izləyicilər tərəfindən tərif dolu şərhlər alıb. Onun paylaşımı marağa səbəb olub. Söz gedən videonu təqdim edirik.